Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində 2-ci Milyonlər məhəlləsi deyilən ərazidə 8 nömrəli məktəbin yaxınlığı belə bir mənzil çəkib təqdim etməyə gəlmişəm. Mənzilimizin ümumi sahəsi 55 kvadratdan ibarətdir, 2 otaqlıdır. 5 mərtəbəli liftli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 55 kvadratdır. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Çox gözəl zövqlə təmir olunub. Bura mənzilimizin sanuzelidir, aksesuarlar quraşdırılıb. Mənzilimizin yataq otağı. Burada yerləşir mənzilimizin ikinci otağı. Başda mətbəx yerləşir, mətbəx mebellə quraşdırılıb. Mənzilimizin starter qiyməti 67 min manatdır. Real müştəriyə təbii ki endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.